Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu. Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin ve'l akibetu lil muttakin. Essalatu vesselamu ala seyyidina ve nebiyyina ve habibina Muhammedin sallallahu aleyhi ve alihi ve sellem. Hamdolsun alemlerin Rabbi olan Allah'a, selam olsun Hazreti Muhammed Mustafa sallallahu aleyhi ve alihi ve selleme, onun paç ehli beytine, ashabına, seyyidlere, şehitlere, şeriflere, velilere, Kerbela şehitlerine, Hazreti İmam Hüseyin aleyhisselamın üzerine ve siz değerli kardeş ve bacılarımızın üzerine olsun. Aziz ve değerli meclis ehli, her birinizi Allah'ın salamı ile, rahmeti ile, bereketi ile salamlayırız. Uca Rabbimizin lütfu, rahmeti, bereketi bu mübarek gecede her birimizin üzerine olsun inşallah. Buyurulur ki, Uca Rabbimiz bir deste meleği yeryüzüne indirer. O deste melek gelip bir meclise inerler. Görerler ki o meclis ehli cehennemden bahsedir. Hönkür hönkür ağlayırlar cehennemin korkusundan. Ve Allah'ın huzuruna kaydar həmin meleçler. Rabbimiz o meleçlerden soruşar. Diğer ne gördünüz? Onlar da diğer ki, ya Rabbi, ciddik bir deste gördük. Cehennemden bahsedirdiler ve hönkür hönkür ağlayırdılar. Uca Rabbimiz sual edir meleçlere ki, onlar benim cehennemimi gördüler mi? Meleçler buyurar ki, hayır ya Rabbi. Bəs cehennemi görsəydilər, onlar necə olardılar? Buyurulur, o meleçler başka bir dəstənin üzərinə gələr. Görərlər ki, onlar da cənnətdən bəhs edirlər. Oradakı çaylardan, bağlardan, bağçalardan Allah'ın huzuruna qayıdarlar. Rəbbimiz onlardan soruşar, ne gördünüz? Onlar da deyər, ya Rabbi, bir dəstə gördük ki, cənnətdən bəhs edirdilər. Oradakı çaylardan, bağlardan, bağçalardan sevincli idilər. Onlar mənim cənnətimi gördülər mi? Xeyr, ya Rabbi, bir də cənnətimi görsəydilər, necə ora şövqlü, həvəsli olardılar. Buyurulur ki, o dəstə mələk bir dəstə İnsan olan məclisə gedər, görərlər ki, onlar da yalnız və yalnız Allah'ın rizasından bəhs edirlər. Allah'ı razı salacaq əməllərdən bəhs edirlər. Və Allah'ın huzuruna qayıdarlar. Rəbbimiz soruşar ki, indi nə gördünüz? Deyərlər, ya Rəbbi, bir dəstə gördük. O dəstə ancaq sənin razılığından bəhs edirdi. Səni necə razı salsınlar? Uca Rəbbimiz buyurar ki, onlar məni gördülər mi? Xeyr, ya Rəbbi, səni görmədilər. Bir də məni görsəydilər, necə məni razı salmaq üçün çalışardılar. Ümid edirik ki, biz nə cənnət sevdası üçün, nə cəhənnəm qorxusu üçün burada deyilik. Səbəb nə idi? Səbəb o zikir məclisində, o Allahdan danışılan məclisdə həmin şəxs qapını açıb içəriyə baxmışdı. Görün burada nə edirlər, nədən söhbət gedir, nə iş görürlər bunlar. Allah mələklərə əmr edir ki, o baş o nurun endiyi məclisə daxil oldu. O baş o nurun endiyi məclisə baxdı. Mən də həya edərəm, o başı cəhənnəm ateşində yandıram. Orada oturanlara xatir onu da salın cənnətə.
Bu da Rabbimizin lütfü, rahmeti, mağfireti o kadar genişdir ki, bahaneler aktarır, sanki fırsatlar aktarır ki, bizi bağışlasın, bizi özüne yakınlaştırsın, bizi cennetine salsın. Küçük, az gördüğümüz işlerle bize büyük lütfler edir. Az görsenir ama büyük lütfler edir. Bizi özüne yakınlaştırmak istiyor, bizi özüne kul etmek istiyor ve bunun için müxtəlif vasiteler verir, müxtəlif kapılar açır üzümüze ki, biz o vasitelerle Rabbimize yakınlaşmış olaq. Bugünkü gecə adına, söhbətinə, məclisinə yığışdığımız şəxs də o Rabbimizin istifadə etdiyi, özünə yaxınlaşdırmaq üçün vəsilə etdiyi qapılardan bir qapıdır. Biz hamımız namazımızda özümüzü Kəbə evinə tuturuq, qibləmizə tuturuq. O qiblə ki, bizdəki olan mənfiləri alır, müsbət enerji bizə verir. Allah Resulü buyurur, baxırsan Kəbə evinə, sənin günahların tökülər. Adı belədir, sənin günahların tökülər. Və savab qazanarsın. Günahın tökülər, Kəbə evinə baxanda savab qazanarsın. Və Rəbbimiz öz nurunu Kəbə evinin vasitəsilə qullarının qəlbinə yayır. Həzrət İmam Hüseyin əleyhissalama eşqin qibləsi deyirlər. Çünki Rəbbinə o qədər aşiq idi, aşiqinin yolunda, məşuqunun yolunda canını qurban etdi. Çünki Rəbbimiz Quranda buyurur, İnna Allah eştəra minəl müminunə ənfusəhum və ənvələhum biənnə ləhumul cənnə. Allah müminin müştərisi olar, canının və malının əvəzində. Əvəzində nə verər? Ona cənnət verər. Mömin canını verər, malını verər, əvəzində cənnət qazanar. Müştərisi də Allah olar, alıcısı Allah olar. Kərbala eşq bazarı idi. Allahla karlı alış-veriş edilirdi. İmam Hüseyin əleyhissalam Rəbbinə aşiq idi və məşuqu da ondan canını onun yolunda qurban verməyini istəyirdi. Və o canı qurban verməklə bizə eşqin qibləsini göstərdi ki, bax, fədakarlıq bu cür olur. Allah yolunda təslimiyyət bu cür olur. Allah yolunda sədaqət bu cür olur. Allah yolunda vəfa bu cür olur. Və buyurur o yola çıxanda ki, Ya Rəbbi, mən elə bir səfərə, elə bir yola çıxıram ki, səni razı salacaq iş nədirsə, onu mənə nəsib elə. Həzrət İmam Hüseyin Əleyhisselamın çıxdığı bu yolda duası odur. Ya Rəbbi, mən bir yola çıxıram, bu yolda səndən bir şey istəyirəm, sən nə ilə razı qalasansa, onu mənə nəsib elə. Mənim istəyim önəmli deyil. Əsas sən istədiyindir, sən nə istəyirsən? Sən mənim şəhid olmağımı istəyirsən, sən mənim canımı qurban verməyimi istəyirsən, sən mənim övladlarımı əsir götürülməyini istəyirsən, sən mənim gözümün qarşısında 6 aylıq körpəmin oxlanmağımı istəyirsən, sən nə istəyirsən, nədən razı qalasansa, mən onu göstərəcəm, onu sübut edəcəm, onu ortaya qoyacam. Söz xatirinə deyil, sözlə deyil, əməllə ortaya qoyacam. İmam Hüseyin əleyhissalam yola çıxanda deyirlər, ey Hüseyin, adam ki, bir halda bu qədər israrlısan, özün bu yola çıxırsan, bilirsən işin sonu nə ilə nəticələnəcək, yaxşı, bu əhli əyalı hara aparırsan. Bu, ağıl məntiq işi deyil, yəni xanımı, uşaqları, övladları, bacını, bunları hara aparırsan, bunları aparma. İmam buyurur ki, Rəbbim mənim şəhid olmağımı, əhli əyalımın da əsir götürülməyini istəyir, əsir görməyimi istəyir. Yəni, bu Rəbbimin istəyidir, bunu da Rəbbim istəyir. Onun üçün mən belə edirəm. Hər şey ilahi rızaya hesablanmışdır. Allah
necə razı qalacaq? Allahı necə razı sala bilərəm? Hansı formada Allah məndən razı qalacaq? Və onun üçün də Allahı razı salmaq üçün imam əlindən nə gəlirdisə, necə addım atmaq lazımdırsa, hansı formada iş görmək lazımdırsa, imamın etdiyi bütün işlər Allahın razılığına hesablanmışdı. Allahı razı salmaq üçün yola çıxırdı. Hacı Rıza qardaşımız Quran-ı Kerimdən ayə oxudu. Uca Rəbbimiz buyurur, Bismillahirrahmanirrahim Qul in kuntum tuhibbunallaha fattabi'uni yuhibbukumullah ve yaghfir lakum zunubakum. Allah Kur'an-ı Kerim'de buyurur ki Resuluna, onlara diyen, ümmetine diyen, eğer onlar beni sevirlerse, sənə tabi olsunlar. Qul in kuntum tuhibbunallaha, de ki, əgər onlar Allah'ı sevirlərsə, fəttəbi'uni, mənə tabi olun. Yuhibbukumullah. Allah da onları sevsin. Ve yəğfir ləkum zunubəkum, və onların günahlarını bağışlasın. Biz deyirik ki, biz Allah'ı sevirik. Allah'ı sevgidə, Allah'a aşık olmaqda həqiqətən də israrlıyıqsa, həqiqətən də sadiq isə, Rəbbimiz bizim ona olan sevgimizi Rəsulun sevgisinə bağlayır. Deyir ki, əgər siz bu şeydə iddialısınız, məni sevirsiniz, mənə aşıqsınız, mən də sizin o sevginizi Rəsulun sevgisinə döndərirəm. Deyirəm ki, Həbibimi sevin. Rəsulumu sevin. Və bunu Rəsulun diliyle, Qur'an-ı Kerimin ayesiyle bize çatdırır ki, Qul in kuntum tuhibbunallaha, onlara deyən ki, əgər onlar məni sevirlərsə, fəttəbi'uni, mənə tabi olun. Onlara deyən ki, Allah'ı sevirsinizsə, mənə tabi olun. Yuhbibkumullah, Allah da sizi sevsin. Və yəğfir ləkum zunubəkum, və sizin günahlarınızı bağışlasın. Demek ki, Allah'ın Resulunu sevməyimiz bizim üzerimize Allah'ın sevgisini endirdi. Allah'ın bizi sevməyinə vesile oldu. Ve bu sevgi bizi təmizlədi, günahlarımızı apardı, günahlarımızı bağışladı. Dünən bir aya hatırladık burada, zikr elədik. Fəzkuruni əzkurkum. Məni zikr eləyin, məni hatırlayın ki, mən də sizi hatırlayım. Arxasında dedik, Hazreti İmam Hüseyin Aleyhisselam'ı sevək ki, hatırlayaq ki, Hazreti İmam Hüseyin Aleyhisselam da bizi sevsin, bizi hatırlasın. Uca Rəbbimiz bu sevgini, bu məktəbi, bu məktəbin proqramını, bu məktəbin dərslərini elə silsilə qurub ki, necə bir universitetdə, bir məktəbdə, hansısa proqramda, hansısa həkimin müalicə metodunda birini, ikisini, üçünü buraxanda artıq istədiyin şeyə nail ola bilmirsən. Burada da birindən məhrum olun, birini əldə edeyim olmur, naqis qalır. Və Allah Rəsulu bizə buyurur, Hüseyin məndəndir, mən də Hüseyindənəm. Hüseyini sevəni Allah sevər. Quranın ayəsi buyurur, onlara deyən əgər Allah'ı sevirlərsə sənə tabi olsunlar, Allah da onları sevsin, günahlarını bağışlasın. Allah Resulü buyurur ki, Hüseyin məndəndir, mən də Hüseyindənəm. Hüseyini sevəni Allah sevər. Hazret İmam Hüseyin Aleyhisselam'a olan sevgimiz bizi Allah'ı sevməyinə vəsilə olar. Əgər biz Hazret İmam Hüseyin Aleyhisselam'ı severiksə, həqiqətən o sevgidə səmimi olarıqsa, Allah da bizi sevdiyi qullarının sırasına yazar. Allah Resulü buyurur ki, Hazret İmam Hüseyinə, Əhl-i Beyt imamlarından da gəlir, bir damla gözündən yaş axıdanın günahları bağışlanar və hətta cəhənnəm ateşi onu yandırmaz. Deyilibsə belədir, amma iş onunla bitmir də. Sadəcə Hazret İmam Hüseyin Aleyhisselam'a bir gün ağladıq,
10 gün ağladık, 2 ay ağladık, sonra istediğimiz kimi hayatımızı yaşadık. Necə istedikcə o cür hayatımıza devam ettik. Aslında Hz. İmam Hüseyin Aleyhisselam'a ağlamağımız bizi özümüzə qaytarır, bizi kimliyimizə qaytarır, bizi bizə qaytarır, bizi özümüzə tanıttırır. Əvvəldə dedik, Allah öz nurunu Kəbə vasitəsilə yeryüzünə yayır. Allah öz sevgisini, məhəbbətini də Hz. İmam Hüseyin Aleyhisselam'ın vasitəsilə insanların qəlbinə yayır. Ona görə bunlar bir-birinə bağlıdır. Məni sevirsinizsə, Rəsuluma tabi olun, Allah sizi sevsin. Hüseyin məndəndir, mən də Hüseyindənəm. Kim Hüseyini sevsə, Allah onları sevər. Və buna oxşar, buna bənzər hədislər çoxdur ki, bizdən istənilən, biz sadəcə sevək, biz sadəcə o məktəbi oxuyaq, öyrənək. Və Hz. İmam Hüseyin Aleyhisselamı sevməklə insanın qəlbinə gözəlliklər axmağa başlayar. Dünən dedik, İmam Hüseyin Aleyhisselam bu yola çıxarkən babası Hz. Muhammed Mustafa sallallahu aleyhi ve alihi ve sellemin məzarının üzərinə gəldi, dua elədi, Allah'ım, mənə bu yolda səni razı salacaq əməl nədirsə onu nəsib eylə. Və yola çıxdığı zaman bu sözü dedi, mənim bu yolda, bu yola çıxmağımdan məqsədim, qayəm, hədəfim babamın ölmüş dinini diriltməkdir, ihya eləməkdir. Əmri bil məruf nəhyi anil münkər eləməkdir. Babamın ölmüş dinini diriltmək, ihya eləmək. Əmri bil məruf nəhyi anil münkər eləməkdir. İmam Hüseyin Aleyhisselam buyurur ki, mən bu yola çıxmaqla nə vəzifə istəmirəm, nə şan istəmirəm, nə şöhrət istəmirəm. Doğrudur, bugün İmam Hüseyin Aleyhisselamın hələ də indi insanlarımızın düşüncəsində var ki, bu müharibə, bu mübarizə əmoğlu müharibəsi idi. Yezidlə İmam Hüseyin Aleyhisselam heç vaxt əmoğlu ola bilməz. Tarixə baxdığımız zaman kimin kim olduğu ortadadır, bəllidir. İmam Hüseyin Aleyhisselam tac üzərində mübarizə apardı. İmamın taxtı da var idi, tacı da var idi. O başına tac nurdan qoyulmuşdu, taxtı da möminlərin, aşiqlərin könlündə qurulmuşdu. Nə taxta ehtiyacı var idi, nə taca ehtiyacı var idi. Amma bir iş üçün yola çıxmışdı, Allah Rəsulunun dini ortadan gedirdi, İslam ortadan gedirdi. Yezidin kimliyi bəlli idi, Yezid imandan, İslamdan uzaq biri idi. Çox anlatmaq istəmirəm. Yezid kim idi, bəlli idi. Yeryüzündə Yezid adında ikinci bir ad yoxdur. Bugün heç kəs o hadisədən sonra övladına Yezid adını qoymur. Aşağıdan lənət səsləri eşidirəm. Alimlərdən, böyük övliyalardan birinin sözüdür. Buyurulur ki, qiyamət günü Allah əmr eləyər ki, Yezidi sürüyə-sürüyə aparın, cəhənnəmə atın. Mələklər onu cəhənnəmə aparmaqda əziyyət çəkər. Boğazında lənətdən o qədər yığılmış bir halqa var ki, lənət halqası boğazına bağlanır. Allah əmr eləyər ki, o lənət halqasını boğazından açın. Ondan sonra aparın, atın onu cəhənnəmə. Yezid üzərinə lənət almış o gündən bu günə qədər və qiyamətə qədər lənət alacaq, lənətlənmiş biridir. Amma Hz. İmam Hüseyin Aleyhisselam elə bir nurdur, elə bir gözəllikdir ki, İsmini çəkəndə insanın, böyük alimlər deyir, ağzının dadı dəyişir. Məclisinin havası dəyişir, oturduğu yerin mühiti dəyişir, ətri dəyişir. Çünki o, Peyğəmbər bahçasının gülüdür, Əhl-i Beyt gülüdür, o fərqli bir çiçəkdir. Və buyurur İmam Hüseyin Aleyhisselam, mən bu yola nə üçün çıxdım, məqsədim nədir? Əmri bil məruf eləmək və nəhyi anil münkər eləmək. İnsanları yaxşılığa dəvət eləmək və pisliklərdən çəkindirmək. Dünən çox danışmışam, biraz məni danladılar, amma inşallah ki, sizi yormaram.
məclisin axarı belə gətirir. İmam Hüseyin əleyhissalam həm Yezidin qoşunu ilə üz-üzə duranda, o qoşunla üz-üzə duranda işin sonunu bildiyi halda Yezidin qoşunundan yardım istəyirdi, kömək istəyirdi. Deyirdi, vay o şəxslərin halına ki, Peyğəmbər nəvəsinin fəryad səsini eşidə, amma ona kömək eləməyə. Toxundurucu sözlər deyirdi, telə toxunacaq sözlər deyirdi. Bəlkə bir nəfər. Bəlkə bir nəfər Yezidin qoşunundan qurtardı, mənim səhvimə keçdi. Hürr ibn-i Yezid Riyahi, o böyük sərkərdə Həzrət İmam Hüseyin əleyhissalamın xütbələrinin, nəsihətinin nəticəsində itirmək, cənnətini itirmək, ömrünü, həyatını itirmək addımındaykən bir an içərisində sırayış elədi. O sırayış vasitəsilə Həzrət İmam Hüseyin əleyhissalamın sırasında səhvində yer aldı və cənnət, əbədi cənnəti qazandı, insanların qəlbində sevgini qazandı, taxtını qurdu. İmam Hüseyin əleyhissalam bunu hardan öyrənmişdi? Çünki Allah Rəsulu Həzrət Əli əleyhissalama tövsiyə eləmişdi, ya Əli, sənin vasitənlə bir nəfər imana, İslama gələrsə, yerdə və göylərdə olanlardan daha faydalıdır. Bunun fərqli forması da var. 60 qızıl yunlu, qızıl tüklü dəvədən daha faydalıdır. 60 qızıl yüklü dəvədən daha faydalıdır. Bir nəfər sənin vasitənlə imana, İslama gələrsə. Və Həzrət İmam Hüseyin əleyhissalam buyurur ki, mən bu yola, bu səfərə nə üçün çıxıram? Niyə çıxıram? İnsanları yaxşılığa dəvət eləyim və pislikdən çəkindirim. İmam Hüseyin əleyhissalamın məktəbi bizə yenə də yaxşılığa dəvət eləməyi və pislikdən çəkindirməyi öyrədir. Çünki yer üzündə islahçılar olmasa, yer üzündə insanlara əmri bil məruf eləyən olmasa, insanları pisliklərdən çəkindirən olmasa, yerizi fitnə fəsad yuvasına çevirlər. Və bir gün o fitnə fəsadın atəşi, alovu bizim özümüzü də bürüyər. Allah Rəsulu sallallahu aleyhi və aleyhi və səlləm bir hədisində buyurur ki, diqqət eləyin. Bu xitab Allah Rəsulunun xitabıdır. Buyurur, diqqət eləyin. İnsanın vücudunda bir orqan var. O rahat olanda bütün vücud rahat olar, sağlam olar. O narahat olanda bütün vücud xəstə olar, narahat olar. Bu, bir parçadan ibarət olan qəlbdir, ürəkdir. Adına ürək deyirik, ət parçasıdır və onun mənəvi bağlı olduğu yer qəlbdir. Elə bir yer ki, uca Rəbbimiz bir hədisi qudsudə buyurur, mənim ərşim nə yerə sığar, nə göylərə sığar, amma mömin bir qulumun qəlbinə sığar. O rahat olsa, o qəlb rahat olsa, insanın vücudu rahat olar. O narahat olsa, insanın bütün vücudu narahat olar. Bugün hansı xəstəliyimizdən şikayət edirik, hansı həkimin yanına gedirik, o həkimin ilk tövsiyəsi bizə budur ki, əsəbləşmə. Çox hirsləm. Əsəb səndə təzik yaradıb, nə bilim, ürək xəstəliyi yaradıb, böyrə çatmamazlığı yaradıb, mədə siniri yaradıb, bağırsaq siniri yaradıb, onu yaradıb, bunu yaradıb. Bütün xəstəliklərin kökündə qəzəb durur, əsəb durur. Bugün Həzrət İmam Hüseyin əleyhissalamın məktəbinə yığılan insanlar, İmam Hüseyin əleyhissalamın məktəbini dinləyən insanlar dedik, bu məktəbin dərsliyindən biri də nədən ibarətdir? Namazdan ibarətdir, duadan ibarətdir. Bizim insanlarımızın bir çoxları, xüsusi olaraq bu yaşadığımız dövrdə sağlamlığına çox diqqət eləyir. Özəlliklə məscidimizin həyətində gəlib 10 min addım, 20 min addım gəzən insanlarımız var. Həm söhbəti dinləyirlər, həm də gəzirlər. Vücud sağlam olur. Amma Allah Rəsulunun tövsiyəsi bizə bundan ibarətdir ki, istəyirsən sənin sağlamlığın olsun, vücudun rahat olsun, bunun rahatlığı, bunun sağlamlığı qəlbdədir. Qəlbin rahatsa, qəlbin sağlamsa, vücudun sağlam olacaq. Qəlbin narahatsa, qəlbin xəstədirsə, nə qədər gəzirsən gəz, nə inirsən elə,
sonra o sağlamlığı, həqiqi sağlamlığı əldə eləyə bilməyəsən. Ola bilsin, başqa yerlərdə gəlsəydik, Allah huzurunda bu cür ağır hesabımız olmazdı. Amma Allahın evinin qarşısına gəlir isə, 10 min, 20 min addım gəzir isə, məscidin qapısına qədər gəlib, məscidin qapısından içəri girmir isə, bunda ahirətdə ağır bir hesabı var. Boynumuzda yük olduğu üçün demək məcburiyyətindəyik. Hətta təəssüf hissi keçiririk ki, bir neçə məscid həyətində gəzən insanlarımız koronavirus xəstəliyindən haqqın dərgahına qovuşdu. Amma içəri girmədilər. Qapıya qədər gəldilər, qapının önündən keçdilər, həyətdə gəzdilər, içəri girmədilər. Mən rastlaşdığım bir hadisəni danışım sizə. O hadisənin şahidlərindən biri burada da əyləşibdi, biri haqqın dərgahına qovuşub. Bir gün bir ticarətçi var idi, çox güclü iş adamı idi. Bir çox onun sahəsində çalışan insanlar gümüş satırdı. Ona heyrətlə baxırdılar ki, bu adam səhər gedir Türkiyəyə, axşam qayıdır. Yaxşı ticarəti var, yaxşı imkanları var. Onun yanındakı yoldaşı indi bizdə burada məsciddə oturub əyləşib, gördüyüm üçün yadıma düşdü. Deyir, mən onunla hər dəfə gedəndə Türkiyəyə, nə qədər yalvarırdım ki, Sultan Əhmədin qarşısında bir məscidin içərisinə girək, deyirdi, mənim məsciddə nə işim var? Nə qədər yalvarırdım ki, bir dəst namaz al, bir iki rəkət namaz qılaq, deyirdi, mənim nə işim var? Gəl, burada bir yaxşı ziyarətgah var, bir Allahın dostu var, vəlisi var, onu ziyarət edək, deyirdi, mənim orada nə işim var? Bir gün ani bir yol qəzası nəticəsində həmin şəxs dünyasını dəyişdi. İbrət olsun deyə adını çəkirik, inşallah ki, Allah ahirət yurdunu xeyirli eləyər, Allah rəhmət etsin. Mən onu yatdım, yuxuda gördüm. Gördüm, həmin burada əyləşən dostumuzun mağazasındadır. Əlini açıb göyə, oradakı insanların içərisində fəryatla belə yardım axtarır, kömək axtarır. Birdən mənlə üz-üzə gəldi, dedi ki, kəş ki, mənə deyilirdi, gəl-gəl məscidin içində iki rəkət namaz qıl, kəş onu eləyəydi. Çox müflisəm, çox yoxsulam, heç nəyim yoxdur. Baxın, bu günləri ömrümüz gəlib 70-ə çatıb, 60-ə çatıb, insan üçün iki istək qocalmır. Allah Rəsulunun hədisidir. Buyurur, bir insan yaşdaşanda yaşamaq istəyi qocalmır, cavandır, gəncdir o istək. Ölmək istəmir, yaşamaq istəyir. Onun üçün əlindən gələn mübarizə nədirsə çalışır.